Əziz tamaşaçılarımız, bugün də çox maraqlı bir mövzu ilə evlərinizin qonağı. Bugünkü mövzumuz nədir? Söz, musiqi, ifacı, onlar üçü vəhdət təşkil etməyəndə nələr baş verir? Və istəyirəm ki, bu haqda qonaqlarımızla müzakirə etməyə başlayaq. Bəli, bugün çox maraqlı qonaqlarım yenə evlərinizin qonağıdır. Tahirə xanım, xoş gəlmişsiniz və istəyirəm Tahirə xanım haqqında məlumat verim. Azərbaycan Yazıçılar və Jurnalistlər Birliyinin üzvü, şair, publisist. Tahirə xanım, çoxdandır yoxsuz. Doğrusu deyim ki, səhətimlə əlaqədar yox idim, Azərbaycandan kənardaydım. Amma mənim cismim Azərbaycandan kənarda idi. Amma ruhum, qəlbim Azərbaycanla döyünürdü. Təşəkkür edirəm. Bəli, əziz tamaşaçılarımız, deyim ki, Maya Cəbrayılova xanəndə və bir çox mükafatlarla təltif olunub. Maya xanım, xoş gəlmişsiniz. Çox sağ ol, axşamınız xeyir olsun deyirəm. Birlikdəni sevənlərin hamına mən salamlayıram və yenidən bir yerdə olmağıma və bu günləri gözəl qonaqlar, özəl qonaqlarımla bərabər mənim Arif balamla, Arif qardaşımız Arif dövrümüzün indiki bəstəkarları içərisində özünün çəkisi olan, özünə məxsus yeri olan Ariflə bərabər bu gözəl insanlarla bərabər dəvət etmişsiniz, var olasınız. Təşəkkür edirəm, deyirəm bunu həmişə. Kosmetologlar çoxdur, amma mənim Aysel Xəlilovamdan yoxdur. Ötən həftə verilişimizə gələn zənglərə görə hər birinizə təşəkkür edirəm. Və o qədər suallar mənə göndərmişsiniz və o suallar əsasında bugünləri Aysel xanımla yenə maraqlı deyim ki, məlumatlar alacağım və həm də sizə ötürəcəm. Aysel Xəlilova, dermatolog, dəri həkimi, həm də mənim kosmetologum. Axşamınız xeyir olsun. Mən də ekran qarşısında əyləşən bütün tamaşaçılarımızı, eyni zamanda da qonaqlarımızı salamlayıram. Bizi izləsinlər, maraqlı verilişimiz olacaq. Bəli, deyirəm ki, bu insanla deyim ki, çoxdandır, daha doğrusu dostam, çox yaxınam və bir çox bəstələri var ki, onu sevə-sevə, yəni hər birimiz qulaq asırıq və ilk mahnısı da, hər hansı bir mahnısı, ilk ifası deyim ki, mahnısı işıq üzü görən kimi, əziz tamaşaçılarımız, ilk elə mən qulaq asıram və öz fikirlərimi bildirirəm. Bir çox mahnıların deyim ki, ərsəyə gətirməsində bu cavan olsa da bunun həqiqətən öz dəsti xətti var və hamında bir Bir çox insanların da, deyim ki, sevimli müğənnisi Arif Səlimov. Hər vaxtınız xeyir olsun. Çox sağ ol Şəlalə Məhəmməz, dostum. Sən yenə birlikdə verilişində olmaq mənim üçün çox xoşdur. Və bilirsən ki, mən yeni bir bəstəkar kimi çalışanda, nə yeni müğənnilərlə, nə yeni mahnı üzərində çalışanda həmişə onu ilk növbədə sevgi ilə, saygı ilə məhz birlikdəyə dəvət olunmasını istəyirəm. Bugün də, yəni, güzəl dostum Şəms xanımla gəlmişəm. İnanıram ki, onun səsi seviləcək. Yaxında yeni mahnımızın da işimizi görəcək. Və deyir, heç bir qarşılaşma təsadüfi deyil, yəni. Həm Tahirə xanım, həm mənim dəyərli analı illərimin dostu Gözəl xanəndə bizi mənə çox təriflədi bayaq, amma mən də ondan nələrsə öyrənmişəm, çalışmışam. Maya xanımı gördüm və yeni qulağımız xanımızla da bugün tanış oldum. İnanıram ki, birlikdə verilişi çox gözəl keçəcək və mənim sənə sürprizim var. Nəinki sənə qulaqlarda da, amma az sonra. Bəli, əziz tamaşaçılarımız birlikdə verilişi olaraq və həmişə hər bir insanlara biz dəstək və bugün də bir gözəl xanım ilk dəfədir birlikdə verilişindədir və nə deyirəm, birlikdə verilişinin ayağı düşərli olsun bu xanıma. Həqiqətən çox gözəl xanımdır, birazdan onu da dinləyəcəyi Şəmsdir. Şəms çox gözəl qeyri adın da var, özün kimi gözəldir və Arif Səlimov dəstəkdir və Arif Səlimovla da iş birliyinə başlayırlar. Xeyirli uğurlu olsun, əminəm ki, sənin üçün düşərli olacaq. Buyur Şəms, xoş gəlmişsən. Çox sağ olun. İlk növbədə mən də hər birinizi salamlayıram. Bütün qonaqları, sizi. Çox sağ olun dəvətinizə görə. Axşamınız xeyir olsun. Yaşanılmır gündüzüm gecem Sənə qovuşmasam dağılmış köçəm Arzumdur ömürlük qəlbinə köçəm Səninlə yaşayıp
seninle ölem. Sensiz yaşanır mı gündüzüm gecem? Sana kavuşmasam dağılmış köçem. Arzumdu ömür kalbine köçem. Seninle yaşayayım, seninle ölem. İşitsen bir ağaç yanır, o menem, o menem. Görsen bulak susuz kalıp, o menem, o menem. İşitsen bir deli ağlayır, o menem, o menem. İki gören gözüm sensiz ölürem. İşitsen bir ağaç yanır, o menem, o menem. Görsen bulak susuz kalıp, o menem, o menem. İşitsen bir deli ağlayır, o menem, o da men. İki gören gözüm sensiz ölürem. Gel gel. İşitirsen mi? İşitsen bir ağaç yanır, bil ki o menem. Görsen bulak susuz kalıp, bil ki o da menem. İşitsen en açıp sevgi dilenen var. İşitsen derdinden ölen var. Bil ki o da benim. Sensiz yaşanılmır gündüzüm gecem. Sana kavuşmasam dağılmış köçem. Arzumdu ömürlük kalbine köçem. Seninle yaşayayım, seninle ölem. Sensiz yaşanır gündüzüm gecem. Sana kavuşmasam dağılmış köşem. Arzumdu ömür kalbine köçem. Seninle yaşayıp seninle ölem. İşitsen bir ağaç yanır, o menem, o menem. Görsen bulak susuz kalır, o menem, o menem. İşitsen bir deli ağlayır, o menem, o da men. İki gören gözüm sensiz ölürem. İşitsen bir ağaç yanır, o menem, o menem. Görsen bulak susuz kalıp, o menem, o da men. İşitsen bir deli ağlayır, o menem, men. İki gören gözüm sensiz ölürem. Sen içinde şeytan özünde melek. İşitsen derdinden biri öldü. Bil ki o menem, o menem. Teşekkür ederim Arif. Deyim ki sen hansı bütün bir çox ifaların həqiqətən hər birimiz üçün çox yəni deyim ki, mənim üçün qiymətlidir. Niyə görə? Orada sevgi var, istək var, düzdür. Yəni, atıb getməklər də var, amma ən azından insanın ruhu dincəlir. Bəli, Tahir xanım, istəyirəm ilk ilk şeir sizdən gəlsin və ondan sonra söhbətimizə davam eləyək. Sevirəm yenə. Səni unutmadım illər keçsə də. Ömrümdən küləklər, yellər keçsə də. Taleyim axmadı, sellər keçsə də. Səni əvvəlki tək sevirəm yenə. Sən oldun qəlbimin inam gümanı. Sevgi tanrısına oldum imanlı. Təkcə sənə çatmır ahım, amanım. Yenə əvvəlki tək sevirəm səni. Çoxdan sən bu eşqi vermisən yelə. Səni gözləyirəm illərdən belə. Tahirə eşqinlə yaşayır hələ. Yenə əvvəlki tək sevirəm səni. Bənövşə, bənövşələr sənsiz açdı. Bu baharda gəlməz oldun. Gecə gündüz ağlayıram, dərd sərimi bilməz oldun. Gəlməsən də sənə ümid bağlayıram. Sənsizliklə ağlayıram. Boynu bükük bənövşəyəm, yollar üstə gözləyirəm. Gələrsən mi, gəlməzsən mi, sənin üçün sızlayıram. Bilmirəm ki, gələcəksən. Sənsiz təkəm, ağlayıram.
əhdimizi pozub getdin, güllərimi əzib getdin, sənsizlikdən bezib getdim. Bu Tahirə dözər çətin, gözlərimdən itib getdin. Sənsiz təkəm ağlayıram, sənsizlikdə sızlayıram. Ürəyim bir məzarlıq, dəfn etdim neçə dostu. Rədifləri topladım, rənglədim öz adımı. Bu sizə əmanətim, qoruyun siz bu postu. Ruhuma kəfən aldım bir neçə şeirimi. Dözümümlə bəzədim misraları hər bəndi. Sevgi ilə səpələdim arzumu dənizlərə. Sevgimin qənimidir yalançı söz düzümü. Göz yaşı ilə uyutdum dostsuz qalan qəlbimi. Tellərimlə bağladım açıq qalan qapımı. Bağlı qalan qəlbimə sözlər ağı söylədi. Onlar hardan biləydi qəlbimdəki məzarlıq xəyanətdən qurulan bir fəxri xiyabandı. Çörəyini itirən, sözünə xilaf çıxan bu xəyanət yamandı. Təşəkkür edirəm Tahirə xanım. Şəms xanımdan gözəl bir ifa gəlsin. Ondan sonra başlayaq. Olmadı, yoranlar yorulmadı.
eş dedi ki eş. Eş gele bir gün dedi ki eş gele hengam dedi ki eş düşenler dedi ki bu sen düşen eş dedi ki eş. Tamaşaçılarımız, xatırladaq ki, verişimizin sponsoru İlqar Alışovdur. 28 May Dəmir Yol Xəstəxanası Mədə Bağırsaq Mərkəzinin rəhbəridir və birazdan İlqar həkim də bizimlə birlikdə olacaq. Gastroenterolog, invaziv endoskopist, hepatolog doktor İlqar Alışov yeni təmirdən çıxan endoskopik şöbəsində müayinələri davam etdirir. Mədə bağırsaq xəstəliklərinə məşğulluq, öt kisəsi, qaraciyər və düz bağırsaqda olan babasil xəstəliklərə baxırıq. Burada ağrısız şəkildə ən son texnoloji nailiyyətlər vasitəsilə mədə və bağırsaq sistemi ağrısız nəzarətdən keçirilir. Biz kiçik yaşından tutmuş, uşaqlardan tutmuş, tam yaşlı insanlara qədər tam olaraq baxırıq. Şöbədə hepatit B və C, öddaş xəstəlikləri, ən çox yayılmış babasil xəstəliyi 90% konservativ üsulla, yəni əməliyyatsız müalicə olunur. Səhətinizdə yaranan bu kimi problemləri həll etmək üçün Bakı Dəmir Yolu Xəstəxanasını üst tutun. Sizə sağlam bədəndə sağlam ruh arzu edirik. Bəli, Aysel, istəyirəm ki, bax, səndən həm söhbət olam. Sən o qədər gözəl danışırsan ki, bax, ümumiyyətlə hansı mahnıları dinləyirsən? Vətənpərvər mahnıları çox Bəli. Oxuduram. Yəni, ümumiyyətlə mənim oxuduğum, yəni qulaq astığım mahnıların 90%-i, yəni ki, vətənimizlə, torpağımızla, millətimizlə əlaqəli olan vətənpərvər mahnılardır ki, bu da yəqin ki, torpağımıza, millətimizə, Azərbaycanımıza, dövlətimizə olan sevgimizdən irəli gəlir. Yerdə də qalanda da ki, yəni qulaq astığım müğənnilər var. Düzdür, mənim yaşım az olsa da, amma muğamlara çox qulaq asıram. Məndən çalıb çatdığını Senden hiç alın dünya Vurdum melekem dağını Yalan dünya zalim dünya Benden çalıp çattığını Senden hiç alın dünya Vurdum melekem dağını Yalan dünya zalim dünya Özüm seni
Saatların il oldu. Bu gözləmək baha gəldi başıma. Səbirli ol, indi həmən gəlirəm. Bu gəlişin qərinələr oyatdı. Yalanların gümanımı yanıltdı. Söz vermişdin baş əyərəm sözünə. Oldu saat, ötdü saat, aylar keçdi, il oldu. Yol tuturuq, ümid varmı sabaha? And içməsən yalanlarla Allaha. Allah bilir indi harda keftəsən. Verdiyin söz çoxdan çıxıb yadından, unutmusan. Bilirəm ki haçandan fikirlərim çarpaşıqdır yalanla. Daha demə, sözlə əməl bir olar. Səndə yoxdur vəfa, sözə düz. İstəyirsən söylə yalan, ipə düz. Düşünmə ki bu Tahirə əfəldi. Elə bildin, sən mənə mi kəf gəldin? Unutma ki, şair gəl könlü duyandır. Düşünmə ki, hər yalana uyandır. İstəyirsən, məndən uzaq dolan gəz. Sən kimisi, dünya dolu nə çoxdur. Bilirsən mi, söz dananla işim yox. Yalan sözlər Tahirəyə bir oxdur. Uzaq dolan. Daha sənə ürəyimdə yer yoxdur. Bu sərbəst şeirdir. Sərbəst şeirdir. Çox özür istəyirəm. Bax, indi icazə verin. Sonra... Bax, bir şeirdə o söyləyir. Buyurun, buyurun. Bax, bu şeirə mahnı yazmaq olar. Arif bəy də fikirləşsin. Buyur. Yaman yelli ötdü tali yanımdan. Silinməz iz qaldı alın yazımdan. Bir əsər qalmadı tabu tavandan. Budur mu yazdığım mənə bəx yazan? Mənə yazdığını özün sən pozan. Nadanlar, naqislər hələ başdadır. Sevinmək çətindir, könül yastadır. Saxtakar gücüdür, zaman başqadır. Budur mu yazdığın alın yazısı? Təşəkkür edirəm Tahirə xanım, var olun. Bax, həqiqətən sizin şeirlərinizi dinlədikcə dinləyirik. Buyur Arif. Can, çox söz istəyirəm. Tahirə xanım özü dediyinə görə deyirəm. Mən Tahirə xanımın böyük şeirlərindən də qabaq, yəni hər insanın öz yaxşı tərəfi vardır da. İndi o söylədi, bax bu şeirə dil mahnı yazmaq olar. Ümumiyyətlə söz musiqi ahəng olmasa alınmır. Mən bir bəstəkar olaraq demək istəyirəm. Məsələn, mən onun bir neçə uşaq şeirinə mahnı yazmışam. O qədər möhtəşəmdir. Siz amma Tahirə xanımın o tərəfini görməmişsiniz. Amma indi mənlə razılaşın. Söz və musiqi ikisi birləşməlidir. Var məhəbbət şairi, var sevgi şairi. Allah qəni qəni rəhmət etsin. İndi sürət kəsə mənliyə. O elə bir ki, musiqi üçün yaranıb. Ona görə indi orada əfəldi, nə bilim, o sözlə zəqqutum. Bunların musiqiyə əsla, o özü də bilir ki, bunların musiqiyə gətirmək namümkün bir şeydir. Amma oxuyanlar var da. Yox, məsələn. Oxuyanlar var hal-hazırda, Arif. Razılaş ki, günün təvabatı belə götürək. Arif, populyar şairlər, bir dəqiqə. Arif, populyar şairlərə müraciət edir, yoxsa gənclərə? Mən sizə bir dənə söz deyim. Buyur.
Salfekka'da şehir yazan şairler olup ki onların sözleri yani bir bendeni yazıp bu şelale de kederde olabilir. Hanım da bir ele bir an olabilir. Maya hanım da ele bir an olabilir ki içinizden bir satır gelebilir. Yani bu şairlik değil. Onun palacı içinden gelendi. Ben o Salfekka'da olan şehirleri kaldırıp zirveye kadar kaldırabilen bestekarım. Ama şimdi Tarık hanım söyledi. Tarık hanım 3-4 tane yolları bilir yani. Mesela o bir özü dedi ki bu serbest şehirdi, bu mensur şehirdi, bu romandı, bu fikirdi. Ama mesela bir sözü, ele söz var ki onu, benim sözümün canı nedir bilirsiniz. İndi bazı şairler, hamısı istiyor ki onların şehirlerine mahnı yazılsın. Ama ben onu okuyorum, diyorum yarabbim buna mahnı yazılmadan, bunu adi bir sen belki sen dedi bunu bir romana çevirse, bunu bir şiirse, bu adam siz bilirsiniz de Mehmet Araz'ın dünya senin, dünya benim, dünya hiç kimin. Bu yüklükte olan şair niye neye istinaden istemedi 100 tane şiir yazsın mahnı janrına göre? O bir tane yazdı tarihte kaldı ama onun romanları, onun eserleri yani bilirsiniz necə de yerler düzgün olmalıdır. Şair bilmelidir ki bu romanda daha yaxşıdır, mükemmeldir. Yani yaxşını tapıbsa daha yaxşını axtarmamalıdır. Yaxşı. İndi sadece olarak bazı şairler bizlerden uzak olsun. Sözleri çok. Üzür istedim dönü ifademe göre. Başları boş, cibirleri dolu şairler var. Yani şehir yaz. Bakıblar ona, ondan öğrenirler. Bakıblar ki bu sahaya güzeldir. Ben de şehir yazım. Ben de şehrimi satım. Ama Mayxan bayağı ifade edildiği çok çok özür istedim. Fikire getiririm. Bir lirikte dağın başında hiçbir o zaman 15 yaşı var bu mahnının. Musiqisi mənim idi, yalan dünya. Cavad Ümidvarın idi. Şəhla xanım, Leylikdə o vaxtlarım telefonla, Instagramda yox idi. O məktubla gəlib mənə, həmin o şehir. Mən də indiyə qədər evdə durur. Əgər onun ahəngi, onun gözəliyi olmasaydı, mən ona mahnı yaza bilməyəcəkdim. Çünki mən düşünürəm ki, söz, musiqi bir-birini tapmalıdır. Və nəyəsə xatir yazılmamalıdır. Sen bu dünyamda yaşam anlamım olmazsan inan ki olmaz yaşamım başkası haramdır sen halalım koyma ki tek kalım fani dünyada sen bu dünyamda yaşam anlamım olmazsan inan ki olmaz yaşamım başkası haramdır Sen alalım, koyma ki tek kalım sen dünyada. Sen beni seversen yaşayarım ben. Yanımda olursan biter güzelim. Sen Allah'ın bahşişsen sensiz kim emer? Koyma ki tek kalım fani dünyada. Koyma tenha kalım sen dünyada. İçimde sevgi kalır sızlayır Ağlayır bu yürek sana ağlayır Koyma ki tek kalım fani dünyada Gövde meleklerde ben ağlayır İçimde sevgiler kalır sızlayır Yalvarır bu yürek sana yalvarır Koyma ki tek kalım Senli dünyamda koyma tenha kalım Senli dünyamda Yaşayarım ben Yanımda olarsan Biter güsegen Sen Allah'ın belası Sensiz kimem ben Koyma ki tek kalım Fani dünyada Koyma tenha kalım Senli dünyamda Göyde melekler
ağlayır bu yürek, sen ağlayır. Koyma ki tek kalım fani dünyada, göğde melekler de ben ağlayır. İçimde sevgiler kalır sızlayır. Ağlayır yüreğim sana yalvarır. Koyma tenha kalım senli dünyada, koyma ki tek ölüm senli dünyamda. Sensiz yaşamaktansa benim olur, benim yaxşı da ölüm. Bu həsrətə umsuz da çətin ki dözüm. Yalvarıram bu eşki bitirmə gülüm. Qoyma ki tək qalan fani dünyada. Eşidirsən mi məni? Səni sevməyəydim heç zaman gərək. Sən var ya sən, sən içindən şeytansan üzündən mələk. Cinayət deyilmi insan öldürmək? Məndən ayrılmaq var, etdin cinayət. Məcbur etdin ki Təşəkkür edirəm Arif. Var ol bax bu gözəl ifaya görə. Maya xanım, istəyirəm sizinlə də həm söhbət olaq. Bəstəkar seçimi necə etməlidir? Bəstəkar seçimi, bəstəkar yanımdadır. Allah canını sağ eləsin. Mən Arif əvvəl az öncə dedi. Deməli mən onun bugün iki mahnısını oxuyacağam. Bir mahnısı bayaq oxudum, Yalan Dünya, və ikinci mahnısı Bu Nə Həsrət oxuyacağam. Çünki niyə? Bugün özü burdadır. İndi tamaşaçı da baxır. Bəli. İnşallah sizin bu veriliş də baxımlıdır. Yəni, qərarı həmişə mən olduğum, harada bunları ifa eləmişəmsə, möhtəşəm, yəni, mənə o mahnılara dəyər verilib. Çünki söz, birinci sözdür. İstər nə üslubda musiqi yazılırsa, bəstəkarın ən gözəl istedadı onun söz seçimidir. Söz seçimi olmayacaqsa, o ifaçı nə qədər gözəl ifa eləsə də, o, qulaq asıb sözü duya bilən, sözdən nəticə çıxardıb, sözə qiymət verən insanlar, o, istər xanəndəlikdə də elədir. Mən muğam ifaçısıyam. Mən orada, mən sözləri seçib muğama, düzdür bizim karifeylərimiz. Bu dəqiqə mən üzr istəyirəm, bir dənə də haşiyə çıxım. Hər yerindən durana sənətkar deyilməz. Sənətkar sözü çox böyük bir yükdür, böyük bir məsuliyyətdir. Sənətkarlığı qazanıb illərlə günlərin, dəqiqələrin, saniyələrin, gecəsin, gündüzün, yəni heç bir pul, maddiyyat fikirləşməyib sənətkarlıq zirvəsində olanlara ayıb olar. Yəni nələrsə təbliğ ediriksə, öyrədiriksə, öyrəniriksə, ölənə qədər də öyrənmək borcumuzdur. Amma bugün sizin gözəl bir qoyduğunuz bu mövzu çox gözəl mövzudur. Hamıya təsir eləyən həm şairəmiz burada əyləşib, həm bizim həkimimiz. Mən onu deyim ki, həkimlərin özü də söz adamları da, onlar da yəni musiqi ruhun qıdasıdırsa, amma nə qədər eləsək də söz seçimi mütləqdir. Şəlalə, bəstəkar, indi Maya xanım dedi, müğənni bəstəkarı seçə bilər, amma bəstəkar müğənnini bilsə necə seçməlidir? Bəstəkar bilməlidir ki, kimə mahnı yazır. Maya xanımın səsinin diapazonu hara qədərdir. Yəni, hər paltarı hər adam daşıya bilməz, yəni, başa düşürsün. Bəli. Ona görə səsi dinləmək lazımdır, onun ruhunu yazmaq lazımdır, onun sözünü tapmaq lazımdır. Yoxsa mahnılar, indiki mahnılar da görürsünüz, gözəl ola bilər. Amma fəsil bəstələridir. Bircə dəqiqədə üzr istəyirəm. Mən, yəni, mənim nə qədər mahnılarım, çox şükür bu Allahıma ki, Azərbaycan televiziyası və radionun qızıl fondunda mən ancaq əvvəlki karifeylərdən oxumuşamsa da, amma indi gənc nəsildən mən Arif qardaşımdan sonra Vüqar Cəmalzadə və lirikli qardaşımız var bizim, Elmir Mədətoğlu, ondan bax, mahnılar oxuyuram, çünki ürəyimə yatır onların musiqiləri. Təşəkkür edirəm belə geniş danışdığınıza görə, amma Şəms xanım da danışmalıdır. Aysel xanıma da maraqlı suallarım var. Birazdan İlqar həkim də gəlməlidir verilişimizə. Artıq gecikir, yəqin ki, əməliyyatda olduğuna görə biraz gecikəcək. Şəms, gənc və istedadlısan, gözəl xanımsan, yəni səmimi ol. Siz bu sənətə tanınmaq üçün gəlirsiniz, pul qazanmaq naminə gəlmişsiniz, yoxsa sənətə düzgün xidmət etmək üçün gəlmişsiniz? Bu suala görə mən ilk növbədə elə sizə təşəkkür edirəm. Bu çox gözəl sualdır əslində. Birinci sənətə gəlirik tanınmaq üçün. Sənəti sevirik.
və özümüzü önə çıxarmaq istəyirik, özümüzü göstərmək istəyirik. Yəni, bu mənəm, varam. Amma bu dəqiqə, bu saniyə, bu devr üçün həqiqətən də siz çox gözəl bilirsiniz ki, maddiyyat çox önəmlidir. Bəli, pul qazanmaq üçün gəlirsiniz. Və sizdən gözəl bir ifa gəlsin. Ondan sonra Aysin xanıma maraqlı suallarım olacaq. Güzel gülüyorsun, bence sen olsun. Yüreğime dokunuyorsun, her halinle çok güzelsin. Bir ömre bedelsin, rica etsem bir daha güler misin? Bal damlıyor her kelimenden, kimse alamaz seni benden. Öyle güzel ki yerin her halinle çok güzelsin, bir ömre bedelsin, rica etsem bir daha güler misin? Güler misin? Nasıl da güzel gülüyorsun? Bence sen olsun. Yüreğime dokunuyorsun. Her halinle çok güzelsin. Bir ömre bedelsin. Rica etsem bir daha güler misin? Nasıl da güzel gülüyorsun? Gastroenterolog, invaziv endoskopist, hepatolog Dr. İlgar Alışov yeni təmirdən çıxan endoskopik şöbəsində müayinələri davam etdirir. Mədə bağırsaq xəstəliklərinə məşğulluq, ötkisəsi, qaraciyər və düz bağırsaqda olan babasil xəstəliklərə baxırıq. Burada ağrısı şəkildə ən son texnolojinin aliyyətlər vasitəsilə mədə və bağırsaq sistemi ağrısız nəzarətdən keçirilir. Biz kiçik yaşından tutmuş, uşaqlardan tutmuş, tam yaşlı insanlara qədər tam olaraq baxırıq. Şöbədə hepatit B və C, öddaş xəstəlikləri, ən çox yayılmış babasil xəstəliyi 90% konservativ üsulla, yəni əməliyyatsız müalicə olunur. Səhətinizdə yaranan bu kimi problemləri həll etmək üçün Bakı Dəmir Yolu Xəstəxanasını üz tutun. Sizə sağlam bədəndə sağlam ruh arzu edirik. Bugün bizimlə kimdə 28 May Dəmir Yolu Xəstəxanasının mədə bağırsaq mərkəzinin rəhbəri İlqar Alışov buradadır. Səhərdən İlqar həkimlə bağlı məlumat verirdim. Axır ki, gəlib verilişimizə çatdı. Buyursun İlqar həkim. Hə, İlqar həkim, xoş gəlmisiniz, amma deyim ki, niyə gec gəlmisiniz? Bilirəm ki, xəstələriniz çox olduğuna görə, yəni siz bizim, deyim ki, tanınmış həkimlərdəndir İlqar Alışov. Ona görə ki, xəstələrin, ürəyi o qədər yumuşaqdır ki, əziz tamaşaçılarımız xəstələri. Ümumiyyətlə, mən zəng eləyirəm ki, İlqar həkim, yəni gəlirsiniz, deyir, 5 dəqiqə, 10 dəqiqə çıxıb gəlirəm, deyinəsin, ürəyi yumuşaqdır da, heç bir xəstəni qapıda qoyub gəlmək istəmir və niyə gecikmişsiniz? Salam Şəlalə xanım, mən də bizim gözəl qonaqları salamlayıram. Hamısı bizim doğma əzizlərimizdir.
Elə bir siz mənlə elə bir işdən bir yerdə gəlmisiniz də oradan da elə idi. Yəni ki, istəyir adam çıxsın, amma həmişə mənim üçün ən vacib odur ki, yəni xəstə yəni gəlib sağırırsa, o mütləq gərək ona kömək eləyək, sonra qayıdaq gələk. Ona görə də yəni ki, özdə maraqlı hadisə nə idisə, bir xəstəmiz var idi. Yaxınlaşdı bizə ki, buna bir həftə öncə mədə balonu yerləşdirmişlər mədəsinə. Amma xanım lazımı həm həkim tərəfdən məlumatlandırılmamışdı, həm də özü də biraz səhlənkarlıq eləmişdi. Durub xaricdən qonaqları var idi, getmişlər Şuşa şəhərinə. Oradan da durub Şəkiyə getmişdi və təbii olaraq ki, heç bir pəhrizə də rəyət eləmirdi, dərman da içmirdi və çox kəskin bir vəziyyətdə artıq qan qusmayla bizə müraciət elədi. Və o siz deyirsiniz də insafda, yəni dedi mənə ki, balonu məndən dərhal çıxart ki, mən artıq bunu istəmirəm. Amma mən dedim ki, imkan ver bizə, yəni ki, bir neçə gün heç olmasa biz onu çalışaq, saxlayaq da heyfdir. Yəni o qədər xərc çəkib. Və şükür Allaha artıq özünü yaxşı hiss eləyir, artıq qan qusmur, ümumiyyətlə qusmur və yəqin ki, artıq özü də deyir ki, dəyəsən mən saxlayacağım bunu. Ona görə yəni əsas amil nədir ki, xəstə məmunluq olsun və xəstə həmişə bizə vacibdir ki, yəni sağalsın. Mövzumuz isə bu günləri yəni bəzi yəni mahnılar olur ki, üçü bir yerdə uyğun gəlməndə İlqar həkim vəhdətdə yəni bir-birini tamamlamayanda nə baş verir? Belə götürək, buyurun. Ümumiyyətlə tək mahnıdan söhbət getmir. Ümumiyyətlə hər bir sözü başlayanda nəyinəsə tamamlanır. Yəni söz, musiqi, ifaçı. Belə götürək. Onlar üçün vəhdət təşkil etməkdə nələr başlayır? Təzəli ki, bizim elə iki gün bundan qabaq bir anestezioloqumuzun ad günü idi və bunun bacınağı türkü idi. Bu da öyrəşməyib də ki, bizdə sağlıqları biz uzun deyirik, bir başlayırıq bir yerdən, qutarırıq başqa yerdən. Bizdə də orada uzun bir sağlıq deyəndə, bu da mənim yanımda oturmuşdu. Çox mənə deyir ki, qardaş, bu bir başladı bir nəfərdən, gedib başqa nəfərə, artıq keçib üçüncü nəfərə, keçib dördüncü nəfərə. Bunlar heç bir-birinə heç bir bağlılığı yoxdur. Deyirəm, sən darıxma, qayıdacaq bir-bir geriyə. Qayıdacaq, sən darıxma. Biz də yəni başlayırıq, gedirik, sonra qayıdıb gəlirik. Axırda da qayıdıb gələndə dedi ki, hə, yox, doğrudan da bu bunu tamamlaya bildi. Dedim ki, amma olur ki, bəli, düz deyirsiniz ki, başlayırlar mahnını sonra tamamlaya bilmirlər. Və sizə belə bir söz deyim. Mənə çox vaxt, axır vaxtlar WhatsApp-da atırlar ki, bir dəfə bizim o gün sizin verilişdə heyf ki, mən gələ bilmədim. Bizim məşhur Aşıq Namikin verilişinin birində bir müğənni gəlmişdi və demişdi ki, mənim 10 milyon baxışım olub da. Sonra da götürüb onu kəsib və qoyub ki, bəs səhnədə dava düşdü və nədənsə orada Namikin danışığı gedir. Sonra da mənim üzümü verirlər də. Yəni ki, məndən soruşur ki, doktor, səncə bu mahnıya 10 milyon baxış olar? Yəni, mahnı da ümumiyyətlə vəşi mənasız bir mahnı idi. Həmin bax, bu sizin mövzunuza da uyğundur. Və azdır mahnının mənası yox idi. Hələm o fragmenti kəsib də, qoyub da nədənsə o fragment də çoxlu bir baxış yığıb da. Hamı da mənə atırdı ki, bu nə dava salmışsınız orada? Deyirəm, heç bir dava zat salmamışsınız. Sadəcə özü kəsib elə düzəldib qoyub. Bəli, bizim verilişdə də olmuşdu İlqar həkim. İlqar Alışovun çox gözəl, maraqlı bir mövzu ilə bağlı açıqlaması olmuşdu. Onu da başqa bir, yəni götürüb onu kəsib, elə qoymuşlar ki, İlqar Alışov birlikdə verilişində bu sözü. Halbuki elə söhbətlər olma, mənim danışığım kəsilmişdi. Bir çox danışıqlar kəsilib, İlqar həkimin danışığı. Özü də baxış da çox olmuşdu İlqar həkim. Bəli, ona görə yəni elə də olur. Bəzən ona görə yəni burada baxmaq lazımdır. Bəlkə doğrudan da mahnının əslində var imiş davamı. Sadəcə kəsib bəzən yığırlar. Ümumiyyətlə mən sizə deyim ki, burada çox böyük də bir problem olur ki, məhz verilişi hazırlayanda görürsünüz ki, insanın bir sözünü kəsib başqa sözə calayırlar ki, yəni verilişə sığışdırsınlar. Amma çox vaxt elə bir tipdən anlayış olmayanda təbii olaraq ki, onlar onu elə kəsirlər ki, sonra da uyğun gəlmir, adam fikirləşir.
Bəli, eyni mahnıda da həmin şeydir. Yəni ki, olur. Əziz tamaşaçılarımız, yəni sizin mənə göndərdiyiniz suallar haqqında istəyirəm ki, Aysel xanımla həm söhbət olaq. Aysel, birinci sualım nədir? Yəni, sırf yəni, tələbələrlə bağlı istəyirik ki, açıqlama verəsiniz və onu da xatırladım ki, siz zəng edirsiniz. Əlaqə saxlayırsınız ki, Aysel xanım tələbə hazırlayır, əlbəttə ki, hazırlayır. Maşallah olsun, Aşıq Namik də buradaydı, özü də şahid oldu ki, dedi ki, tələbələrin dəhşət mi oldu? Verilişdən sonra da daha da belə, deyim ki, Aysel xanıma arayıb axtaranlar çoxdur. Və Aysel xanım, tələbələr haqqında qısa məlumat ver, ödənişlə bağlı, birlikdə verilişin adından sizinlə əlaqə saxlayanlara. Bax, istəyirəm ki, ümumilikdə hansı tələbələri, hansı kriteriyalarınız var, o haqda danışın, sonra sualım olacaq. Şəhər xanım, sualınıza cavab verməmişdən öncə doktorumuza salamlayım, xoş gəlib. Həkimləri görəndə mən sevinirəm, bilirsiniz niyə? Müğənni müğənnini görəndə, mən də İlqar Anışov olmayanda belə deyim ki, mən o qədər çox istəyirəm ki, İlqar həkimi, həqiqətən. Yəni, birazdan efirdən sonra İlqar həkimlə o maraqlı söhbəti niyə? O məni daha dəqiq başa düşür də, yəni ki, nəsə bir həm söhbət olanda həkimlər bir-birlərini daha tamamlayırlar deyənə, bir yerdə həkim olanda adam daha rahat olur. Kosmetologiya kursu haqqında sizə məlumat verim. Bizdə iki cür kurs var. Var ki, sıfırdan kosmetologiya kursu, var da həkimlərə təkmilləşdirmə kursu. Həkimlərə təkmilləşdirmə kursu bir ay müddətində aparılır. Amma sıfırdan kosmetologiya kursu isə iki ay müddətində tələbələrimiz hazırlanır. Həkimlərə təkmilləşdirmə kursu 500 azendi, sıfırdan kosmetologiya kursu isə 1000 azendi. Birlikdənin adından bizə müraciət edən tələbələrimizə 30% indirim edəcəyik. Yəni gələndə desinlər ki, biz birlikdə, yox, Instagram səhifəmdən görüb deməsinlər ki, birlikdədən gəlmişik. Yəni elə onda... doğru, Əsir xanım. Bilirsiniz ki, mənim böyük Instagram səhifəm var, orada da bizim reklamlarımız gedir, televiziya kanallarında da gedir, yəni sizin sayənizdə və digər kanallarda da gedir ki, yəni amma ki, birlikdə də görüb Dünya TV-ni izləyən, izləyicilərdən bizə müraciət edən tələbələrimizə xüsusi indirimlərimiz olacaq. Kosmetologiya haqqında ümumi bir məlumat verim. Bəzən olur ki, Şəlalə xanım, yəqin siz özünüz də rastlaşmısınız, kosmetoloqa müraciət etmisiniz. Pasientlər gələndə deyirlər ki, yəni kosmetoloqa niyə gedirlər? Gözəlləşmək üçün, düzdür mü? Birinci dəfədən müraciət edən 50 yaşında, 55 yaşında pasient gəlir, deyir, elə-eləcənə ki, mən bir dəfəyə olum, yəni ki, gözəl göyçək bir 12 yaşında xanım. Bu, yəni, mümkünsüz bir şeydir. Yəni, real danışaq. İnsan orqanizması yaş keçdikcə, mən həmişə qeyd eləmişəm, hüceyrənin bölünməsi, böyüməsi aşağı düşür və biz bioloji olaraq qocalırıq. Bizim orqanizmamızda olan gialuron kollagen sintezi aşağı düşür və bir insan orqanizması normalda 15 qram gialuron olur. Və 30 yaşdan sonra bu hər il 1 qram azalır və 50 yaşında demək olar ki, bizim gialuron kollagen sintezi artıq zəifdir, yox səviyyəsinə çatıb. Və bizim üzümüzdə düşmələr baş verir, alın göz ətrafında düşmələr baş verir, qırışlar, ağız ətrafında qırışlar yaranır və bunları da aradan qaldırmaq üçün düzdür, biz aparat kosmetologiyasından eyni zamanda da inyeksiyon kosmetologiyanı sintez edirik və yüksək nəticələr alırıq, amma bu bir dəfə ilə olmur. Sadəcə botoks proseduru var ki, bunu bir dəfə tətbiq olunur, bu da ki, əzəlləri stoplamaq üçün istifadə olunan prosedurdur. Yerdə qalan digər prosedurların hər birini, yəni ki, etap-etap, yəni mərhələlər şəkildə ilində tətbiq etmək daha doğrudur ki və bu zaman yüksək nəticələr almaq mümkündür. Təşəkkür edirəm Aysel xanım. Əslində Aysel xanıma suallarım boldu, amma növbəti həftə verilişlərimizdə əzizlərim, həm də bilir, qeyd edeyim ki, dəri həkimidir. Yəni, əsasən dəri ilə bağlı da maraqlı suallar var və öz də deyim ki, Azərbaycanda belə deyim ki, sayılıb seçilən dəri həkimlərindən kimdir Aysel Xəlilovadır. Növbəti həftə dəri ilə bağlı, bir çox xəstəliklərlə bağlı Aysel xanım geniş məlumat verəcək. Amma İlqar həkim, sizinlə də sonda danışmaq istəyirəm, həm söhbət olmaz. Ən çox qlobal məsələ qanama amma babasillər haqqındadır bu dəqiqə. Bəlkə mənə bir 10 SMS gəlib ki, babasillərin qanaması nədən əmələ gəlir və ev şəraitində buna qulluq eləmək olar, yoxsa yox? Şəhər xanım, getdikcə siz yavaş-yavaş tibdən çox-çox-çox maraqlı suallar verməklə bərabər, həm də tibbi çox gözəl öyrənirsiniz. Yanınızda işləyəcəm. Yəni, marifləndirirsiniz, sağ olun. Əslində qalsa, o sizi, bu problemin kötüyü harda yerləşir? Əsasçılar düz deyirsiniz. Birinci ümumiyyətlə, əsasçılar gərək heç bir müdaxilə eləməsinlər. İstəyir babasil olsun, istəyir qastrit olsun, istəyir adi belə
dəriyə hansısa bir məlhəm deyəndə, yəni ki, müdaxilə olunmama. Ümumiyyətlə, mən xoşlamıram ki, kimsə kiminsə sahəsinə müdaxilə eləsin. Və əsas da bu babasildən danışanda burada kötük nədən ibarətdir? Əzçatçı və ümumiyyətlə xəstələrin çoxsu da fikirləşirlər ki, babasil yerli bir xəstəlikdir, yəni ki, düz bağırsağın bir xəstəlikdir və başa düşmürlər ki, babasil artıq hansısa böyük bir xəstəliklərin fəsadı olaraq yaranır. Adi mən sizə desəm ki, qaraciyər çatışmamazlığı zamanı düz bağırsaqda damarların şişməsi, yəni ki, varikoz genişlənməsi, hansı ki, babasil var olması, siz təcrübələnəcəksiniz ki, necə ola bilər? Bəli, çirroz zamanı, bəli, ha? Bəli, çirroz zamanı görürsünüz ki, həm qida borusunun damarları ilkin olaraq şişirsə, həmçində düz bağırsaqda da şişə bilər və qanaxma da verə bilər. Qəbzit həmçin verə bilər və digər. Ona görə yəni ki, babasilə bir yerli bir proses kimi baxmaq lazım deyil. Yəni bu damarların şişkinliyi aradan qalxmasa heç bir şam onu qaldırmaz aradan. Ümumiyyətlə xalq hazırda babasilə yanaşma elədir ki, biz çalışırıq 90% xəstələri sağaldaq, yəni ki, əməliyyata salmayaq. Amma bəzən görürsünüz ki, artıq boğulmuş gəlir babasillər, yəni ki, artıq elə bir vəziyyətdədir ki, çətin durulmaz bir vəziyyətdədir. Onda bəli, biz onu əməliyyatlara götürürük. Amma ümumiyyətlə belə çalışır 90% babasilləri aradan məhz müalicə ilə götürək. Və yenə sizə deyirəm ki, nə qədər babasil əməliyyat olunsa və müalicə olunsa, əgər əsas xəstəliyi aradan qalxmasa, yəni söhbət nədən gedir? Yəni ki, qəbzi aradan qaldırılmasa və onun səbəbi tapılmasa, heç bir müalicə effekt verməyəcək. Yəni, dərhal kəsən kim olacaq? Adi, mən həmişə onu deyirəm ki, adi biz istiotlu, duzlu yeməklə yiyəndə babasının kəskinləşməsinə gətirib çıxarda bilir. Və yaxud da müalicə zamanı onlardan imtina etməyəndə də həmçinin. İçkinin özü tutalım, alkoqol içkilərinin özləri də məhz babasilin məhz kəskinləşməsinin səbəbi kimi göstərmək olar. Ona görə aradan qalın. Eyni onu da demək istəyirəm ki, ishal zamanı da babasilin kəskinləşməsini biz müşahidə edə bilirik. Ona görə də yəni ki, bunu eləmək lazımdır, bunu aradan qaldırmaq lazım. Və bir gözəl məqama da toxunduz qanaxmalara. Ümumiyyətlə, qanaxmalarının nədənsə insanlar arasında fikirləşirlər ki, 90% məhz babasillə bağlıdır. Amma təəssüf ki, həyat göstərir ki, bugün bizə tutalım 5 xəstədən 4-ü deyirdi ki, onda babasil var. İkisində xərçəng çıxdı, birində polip çıxdı, yalnız birində ancaq babasil çıxdı. Amma halbuki bunların hamısı fikirləşirlər ki, bunların qanaxmasının səbəbi məhz babasildir. Və ona görə də vaxtında müraciət eləmək lazımdır ki, və baxılmalıdır. Ümumiyyətlə, protokol üzrə yoğun varsa, yəni burada artıq qabaq 55 yaşdan sonra, 65 yaşdan sonra baxılmalıydısa, artıq 35 yaşında ümumiyyətlə şikayətiniz var, yoxdur, yoğun varsa, yəni kolonoskopi olunmalıdır. Demoloji də bizim mərkəz və digər yerlərdə də, yəni müasir tibbdə artıq bu müayinə tam ağrısız keçirilir. Xəstə heç nə hiss etmir, heç nə görmür. Yatır, durur və belə də bilinir. Və həmin zaman əgər ehtiyac varsa, xəstələrin polipləri də çıxırsa, onları da kəsib dərhal götürmək olur. Təşəkkür edirəm ki, bugün mənimlə birlikdə oldunuz. Təşəkkürdən söz düşmüşkən, mənim də təşəkkürlərim var. Baxımsız xanım yoxdur, hər bir xanım gözəl görsənmək istəyir. Bunun üçün də nə etmək lazımdır? Nərmanovda yerləşən Aksdı deyə getmək lazımdır. Mənim dəyərlim Aygün xanıma təşəkkür edirəm. Bugün saçıma, vizajıma görə Aygün xanım məni bax bəzədi, düzədi, birlikdə belişinə göndərdi. Hər birinizə təşəkkür edirəm və Maya xanımla gözəl bir ifa ilə sağollaşırıq. Thank you.
saçına tez nez olan güne döndü. Seven kalbi tez açına tez nez olan small.